Balakən rayonunun kolxoz bazarının qarşısındakı küçədə həyət yanıb, saçsa çıxarılan ev gördüyümüz bazarın qarşısıdır, həmən küçədədir. Obyekt tikmək üçün sərfəli yerdə yerləşir. Kubikdən tikilən bir evdir. Qeyd etdiyim tam yolun kənarında yerləşir. Obyekt üçün sərfəli yerdədir. Yer səviyyəsindən 4 pilləkən yuxarıdadır. Orta təmirlidir. İki yataq otağı, bir qonaq otağı, mətbəxdir. Qeyd etdiyim kimi orta təmirlidir. İki otaq, bir mətbəx, girəcəkdə zal, hamamı içəridədir. Qiyməti videonun altında qeyd olunacaqdır. Bu ofisimiz Heydər Əliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Əliyev prospekti 61 nömrəli binadır. Bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.